Razborkaya ehtiyaç silahı için getirdim. Arkamızda iki tane demeli biri var. Zafiran, Zafiran ili yenildi. Necə burada onu tərk edirlər? Çok maraqlıdır. Alman nömrəsi Dexter nömrəli. Sürüb gəlibər yəqin ki. Kırmızı. Bu Zafira tərk olunmuş avtomobilə oxşamır. Aha. Ola bilər, yenə də deyim, bu avtomobillər gömrük rəsmiləşdirilməsini keçir. Çünki Avro 4-4 standartına bəli, cavab verir. Bu avtomobilin məncə heç bir problemi yoxdur. Sadəcə bir müddət olaraq, misal üçün, ya gətirən adamın pulu düzəlməyib, gömrük rəsmiləşdirilməsinə görə və bir müddət burada saxlayıb. Amerikadan gəlib, böyük ehtimalla zədəli formada gəlib, aksiyonuna alınmış maşına oxşuyor. Gördüyünüz kimi arxası tamamen əzilib, əməli başı udar alan bir maşındır. Yəni mümkündür, Amerikadan sağlam maşını da gətirmək olur. Bax, bu formada maşın. Bax, burada bir əzik BMW görürük. Bax, misal üçün, belə bir BMW'nin... Bu, bəli, F10 modelidir. Bəli. 528 aydır, mən bildiyimə görə. Çünki ən çox ölkəyə ithal olunan avtomobillər sırf 528 ay modelləri olur. Səbəb nədədir? Səbəbin mühərrikinin 2.0 ölçüdə olmağıdır. Twinport mühərrik deyirlər, Twinport. Twinport, bəli, qoşa turbinalı mühərrikdir. Ən çox səbəblər ondandır ki, bu avtomobil gömrük rəsmiləşdirilməsində ucuz əmələ gəlir deyə bizim millət də daha çox bu modelə üstünlük verir. 528 ay modelinə üstünlük verir. Amma deyir, bunun 3 motorlar daha yaxşıdır, yəni. 3 motoru. Bilirsiniz, 3 motordan söhbət gedəndə avtomobil, ümumiyyətcə BMW modeli mühərriki nə qədər çox olsa o qədər də yaxşıdır. Yəni, BMW avtomobili sürmək məqsədi ilə alınır da. Yəni, ekonomiya üçün yox da. Ekonomiya üçün yox, bəli. Yəni, adətən də deyirlər ki, yəni, BMW şirdir də. Şiri saxlamaq üçün də ətini bol eləməlisən. Yəni, bu alanda bunun benzinini düşünmək, bunun hansısa bir nasazlığını düşünmək və çox insanlar deyir ki, misal üçün, öz el dilimizdə deyək ki, BMW kaprizli maşındır. Yəni, onu uca əvvəlcədən düşünüb alan müştərilərdir BMW 528 və yaxud da 535 modelini alan müştərilər. Yəni, əvvəlcədən düşünməlidirlər bunu. Bəli, bəli. Hal-hazırda söhbət bu avtomobildən düşübsə, bunun zədəsi orta ağırdır, arxa paneldən zədəsi olub, bir də qabaq buferində zədəsi olub. Yəni orta ağır, misal üçün bunu təqribi neçə almış ola bilərlər oradan? Yəni alıcı nə qazanır? Bax, Amerikadan bu vəziyyətdə maşın sifariş verməklə alıcı nə qazanır? Əsas sual budur. Deməli, müştəri Amerikadan avtomobil aldıqda bizim ölkə bazarı ilə ən azı 25-30% qənaət etmiş olur. Çünki avtomobillər Amerikada vuruq vəziyyətli salvage title ilə, yəni dokumenti ilə, vuruq dokumenti ilə gəlir ölkəmizə. Daxil olur ölkəmizə və o avtomobilləri bizim də gömrük rəsmiləşdirilməsində müəyyən güzəştlər olunur. Müəyyən güzəştlər olunur. Əzik olduğu üçün də, yəni. Əzik olduğu üçün, bəli. Və o güzəşlərlə rəğmən avtomobil daha ucuz başa gəlir, çıxır. Aha, ucuz başa gəlir. Ucuz başa gəlir, bəli. Aha. Misal üçün, bax, bunun sağlamı satışı neçəyədir? Biz alıb bunu belə gətirsək, neçə min təqribi, 2000, 3000 nə qədər qabağa düşərik, yəni sifariş versəyəmək? Misal üçün, manatla desəm, sağlam avtomobil, bəli. Yəni az zədə ilə. F10. F10, bəli. Bakı bazarında 35-38 min manat arasındadır. 35-38 min manat. Bəli, yəni hazır avtomobildir. O da ki, ithal eləyən şəxslər satış məqsədi ilə avtomobili ölkəyə gətirir və yəni bu normal bir şeydir. O üstündə də o da öz pulunu, yəni əziyyətinin bəhrəsini tutmalıdır. Bəli. Amma birbaşa Amerikadan sifariş olunan avtomobil, misal üçün, özü üçün gətirib və yaxud da satış məqsədi ilə gətirib ölkəyə ithal elədiyi avtomobil
ona dəfələrlə olmasa olmasa mən dediyim qiymətdən məsəl üçün 35-38 min arası olan avtomobil gəlir oturur ölkəyə oturuş qiyməti 30 min 31 min manata. Yəni qənaət olaraq ən azından 5 min 6 min manat qənaət olunur. İdxal olunan avtomobillərdə. Bu da özgündə 25% edir. Hə. Yəni 5 min az pul deyil də, yəni birdən-birə 5 min az pul deyil.